Dəridə çatlaqlar bir çox musun başına bəla açan problemdir. Gözəl görünüşümüzə silinməz iz salan bu çatlaqlar bizdə kompleklərin yaranmasına səbəb olur. Hər nə qədər gizlətməyə çalışsaq da bu mümkün deyil. Bir də dərinin elastikliyi yoxdursa, bu çatlaqlar zamanla daha da artır, yenilər əmələ gəlir. İstər hamiləlikdən sonra, istərsə də artıq çəki alıb qarıqladıqdan sonra belə çatlaqlar bizə ömürlük yoldaş olurlar. Əsas odur ki, hansı səbəbdən yaranırsa yaransın, çatlaqlar öz-özünə heç ara yoxat çıxmır. Öncə açıq çəhrayı rəngdə olan çatlaqlar zamanla ağ rəngə çevrilir. Çatlaqlardan birdəfəlik qurtulmaq üçün lazer üsulu məsləhət görənlər var, lakin mən bu üsulun açığı nə qədər effektiv olduğunu bilmirəm. Əgər smayan, xeyrini görən varsa, şərh bölmündə yazsın, biz də məlumat almış olaq. Bu gün isə mən sizə köhnə, artıq ağarmış çatlaqları effektiv dərəcədə azalda bilən, daha az görünməsinə köməklik edən maskalar təqdim edəcəm. Yenə qeyd edirəm, artıq ağarmış, illərlə qalan çatlaqları yox edən bir maska yoxdur. Yəni dərini tamamilə düzəldən, dərni dəppədə istifadə biləcək. Bir maska yoxdur. Yəni əgər belə bir resept başlığına və s. rast gəlsəsəz, eşitsəniz birinki yalandır. Təqdim edəcəyim maska amma yeni çatlaqların silinməsinə, köhnələrin effektiv dərəcədə azalmasına, daha az görünməsinə və komplekslərdən qurtulmamıza kömək edəcək. Buna tam əminliklə zəmanət verirəm. Yəni 100%lik olmasına 70-80%lik görünüşümüzü düzəldə bilərik. Bunun üçün isə təqdim edəcəyim maskalara əməl etmək, onları düzgün bir şəkildə istifadə etmək lazımdır. Bənd sonra nətcəni görəcəksiniz və nəcəni bizimlə də bölüşərsiz. İlk olaraq dəstəyinizi göstərmək üçün kanalıma abunə olun. Bununla siz növbəti videolarımızdan xəbərdar ola bilərsiniz. Keçək maskalarımıza. Təqdim edəcəyim maskalarda mumiyadan istifadə olunur. Öncedən deyim ki, mumiya olduqca faydalı məhsuldur. Hardan əldə edəcəyini düşünənlər üçün isə bildirim ki, dərman halında apteklərdə satılır. Yəni həb şəklində, tabletka şəklində rahatlıqla, asanlıqla əldə edə bilərsiz. Faydası o qədər möhtəşəmdir ki, əldə etmək barədə tərəddüd belə etməməlisiniz. Reseptlərdən sonra faydaları barədə qısa məlumat da təqdim edəcəm. Ancaq ilk öncə onu qeyd edim ki, allergik xüsusiyyətlərə malik deyil. Yəni əy erkək bir insansınızsa belə mumiyadan rahatlıqla istifadə edib faydalanıb bilərsiz. Keçək maskalarımıza üç resept təqdim edəcəm: mask, scrub və yağ qarışımı. İlk olaraq çatlaqlara qarşı mazı təqdim edim. Bunun üçün bizə nə lazımdır və necə nə etməliyik, onlar deyəcəm. Bunun üçün bizə 1 çay qaşığı üydürülmüş mumiya lazım olacaq. Yəni tablet kəhalında alırsınız, üydürürsüz, 1 çay qaşığı götürürsüz. Pomumğun üzərinə bir çay qaşığı qaynamış isti su əlavə edirsiniz və tamamilə həll olmasını gözləyirsiniz. Qeyd edim ki, mumiya soda tam həll olunur. Həllolunduqdan sonra qarışımın üzərinə bir çay qaşığı üüdülmüş kofe əlavə edirsiniz. Sonra 5 damcı efir yağı, apelsin yağı və ya evkalipt yağı ola bilər, əlavə edirsiniz. Üzərinə isə bir qədər uşaq kremi əlavə edirsiniz. Deyim ki, əgər evinizdə uşaq varsa, əlinizin altında olan kremdən istifadə edə bilərsiniz. Yoxdursa belə aptekdən istədiyiniz uşaq kremini əldə edə bilərsiniz. Hansı krem olduğunun heç bir fərqi yoxdur. Bir qədər uşaq kremini əlavə edirsiniz və yaxşıca qarışdırırsınız. Alınan məzə duş qabulu etdikdən sonra bədəninizdəki çatlaqların üzərinə çəkirsiz. Qeyd edim ki, mazı massaj hərəkətləri ilə 5 dəqiqə ərzində massaj edərcəsinə yavaş-yavaş çəkmək lazımdır bütün problemli nahiyələrin üzərinə. Daha sonra isə mazı burada 10 dəqiqə saxlayırsınız. 10 dəqiqədən sonra isə soyuq su ilə yuyursunuz. Bu proseduru həftədə 2 dəfə təkrarlamaq lazımdır. Bu müddət sizə çatlaqlarla mübarizə üçün kifayət edəcək. Çatlaqlar üçün skrap Bunun üçün bizə nə lazımdır? 10 tabletka mumiya. Yəni 10 mumiyan tabletkasını götürürsüz və əzirsiz. Üzərinə isə 2 xörək qaşığı bal və 2 xörək qaşığı zeytun yağı əlavə edib qarışdırırsınız. Almas sıxrabı problemin nahələrin üzərinə çəkirsiz. Qeyd etdim ki, burada mumiyanı üyütmək lazım deyil, sadəcə əzirsiz. Çünki skrapı da bizə lazımdır. Skrapı dərinin üzərinə çəkib 30 dəqiqə müddətini saxlayırsınız, yəni yarım saat. Bundan sonra duş qablədirsiz. Skrab çatlaqlardan dərini azad edir və həmçinin sellulitlərlə çox gözəl mübarizə aparır. Yəni bu vasitə ilə həm çatlaqlardan qurtula, həm də sellulitlərdən azad ola bilərsiz. Həmçinin bir də onu qeyd etdim ki, bu skrab sızanaqlarla mübarizə içində ideal vasitədir. Ümumiyyətcə mumiyanın sus anaqlar üçün faydalarını da sondakı faydalar bölməsində qeyd edəcəm. 3-cü reseptimiz isə çatlaqlarla mübarizə üçün yağ qarışımı. Bunun üçün yenə 1 çay qaşığı üydülmüş mumiyə götürürsüz, üzərinə 1 çay qaşığı qaynar isti su tökürsüz. Yəni qaynamış isti su əlavə edirsiniz. Tamamilə həll olmasını gözləyirsiniz. Sonrasında isə üzərinə 1 çay qaşığı çay tikanı yağı, yəni olivkovaya masla əlavə edirsiniz. Yaxşıca qarışdırırsınız. Daha sonra əldə olunan yağ qarışımını problemin nahiyələrin üzərinə çəkirsiniz. Yağ bu nahiyələrin üzərində 3-4 saat saxlanılır. Sonra isə yağ hopacaq dəriyə nə qədər ki qalıb, həmin qalıntıları ilıq su ilə yuyursunuz. Bu proseduru həftədə 2 dəfə təkrarlamaq lazımdır. Ümumi müalicə müddəti isə 1 aydır. Və mən sizə qeyd edim, əminliklə deyirəm ki Bir ay tamamlandıqdan sonra gözlə görünən nəticələrin şahid olacaqsınız və yenə qeyd edirəm, nəticələr əldə etdikdən sonra şərh bölümində bizimlə bölüşün. İndi isə mumiyanın faydalarına gələk. Mumiya dağlardan tapılan bir mineraldır. Onun faydalarını qiymətləndirmək çox çətindir. Belə deyim ki, məhsulun tərkibində insan üçün lazım olan 80-dən çox mikroelement var. Mumiya orqanizmi sağalda və parazitlərdən xilas edə bilir ar peydici prosesləri ideal şəkildə işə salır. Həmçinin ümumiyyətlə dəri ilə möcüzələr yaradır. Sözün əsl mənasına möcüzələr yaradır. Qeyd etdim ki, tünd qəhvəyi rəngdə olan bu məhsul acıdadır və spesifik iyə malikdir. Yəni biz onun daxilə qəbul etməyəcəyik, odur ki, dadı bizim üçün maraqlı deyil bu halda, ancaq iyi var spesifik iyə malikdir. Əmma gözəllik istəyən iyəti qatlana bilər deyə düşünürəm. Faydalarını, mövcüzə faydaları nəzərə alaraq iynə dözmək olur. Hummiya kadeksi etmir və maskalamır. Sağaldır və bərpa edir. Sızanaqlarla mübarizədə ideal vasitədir. Əvvəlcə də qeyd etdiyim kimi, bunun da səbəbi odur ki, hummiya dəridəki iltihabla mübarizə aparır. Dərini təmizləyir və qara nöqtələri yox edir. Mumya dəridəki o yağlanma hissi ki var, yağlanmadan yaranan parıltı ki var, o yağlanmanı aradan qaldırır. Dəri hücerlələrinin bərpasını sürətləndirir və təbii hüceyrələr bərpa olunmuş dəri daha rahat nəfəs alır və daha sağlam olur. Mumya həm də ideal cavanlaşdırıcıdır. Dərini möhkəmləndirir, qırıqları açır. Dəri daha enerjili bir şəkildə kollagen istehsal edir. Buna görə də dəri daha sağlam və xeyli cavan görünür. Maskalarımız, reseptlərimiz və məlumatlarımız bu qədər. Əgər video sizin üçün faydalı olduysa, bəyənmə düyməsinə klikləyin. Həmçinin kanalımıza abunə olmağı unutmayın. Bildirişlərə açın ki, növbəti videolarımızdan da xəbərdar ola biləsiniz. Yere gəlmişkən, növbəti videomuzun nə barədə olmasını istəyirsinizsə, şərh bölümündə qeyd edin növbəti videomuzun mövzuna birlikdə qərar verək. Gəlin görüşlədik. Hələlik